çeker zabitler. Onlar çıktılar, faktlarla esaslandırdılar ki, müharibənin ilk günündə bizim şehitleri, 50% şehitleri müharibənin ilk günlərində Nəcməddin Sadıqov, Zakir Həsənovun yani ya qeyri-peşəkarı ya da bilərəkdən həyata keçirdiyi əməliyyatlar nəticəsində bu qədər biz şehit verdik. Yani ona görə də bizim şehitlerimiz haradasa 1000-1500 arasında olmalıydı. Bunun iki dəfə artırılması həm cəmiyyətdə qorxu yaradır, həm Azərbaycan ordusuna inamı azaldır, həm Azərbaycan dövlətinə inamı azaldır. Ali baş komanda olan inamı azaltmağa hesablanmış bir şeyler idi. Çox şükürlər ki, vaxtında qabağa alındı. Mən o sahaya zövr mütəxəssis deyiləm, amma adətən iri balinaları həbs etməkdən ötəri, əvvəl balaca balıqları tuturlar. Yəni onlardan gerek istintaqın gelişində izahatlar alınsın. Nəcməddin Sadıqovun həbs olunacağına mən inanmıram. Çünki bu adam işdən çıxardanda Rusiyanın kanalları qan aladılar. Daha ətraflı video sujetdə. Yəni, müharibənin gedişində gəl cənab prezident, 5 gündən sonra, o qədər böyük itkilər veriləndən sonra Zakir Həsənov, Nəcməddin Sadıqov, bir də səhv eləmirəm, Səməliyyat İdarəsinin rəisi soyadlarındır. Onu kənarlaşdırandan sonra Azərbaycan ordusu uğur qazandı. Yəni, bu çox şey deyir. Yəni, əslində, Kəlbəcər hadisələrinə görə Nəcməddin Sadıqova iş qaldırılmışdı. Kəlbəcərdə Nəcməddin verdi. Yəni, bu bir mənalıdır. Orada da bir qənizadəni tutdular, bu qaldı qırağda. İndi Azərbaycan güclüdür, artıq Rusiyanın təhdidinə getməməlidir. İndi görürsünüzmü, Zakir Həsənov bu işlərdən bir növ bir nazir kimi kənarda qaldığına görə Azərbaycan qisas əməliyyatında, yəni cənab prezidentin, Ali Baş Komandan razı olması bu mümkün deyil. Yəni Azərbaycan ordusunun bu son aylarda attığı addımlar göstərir ki, ordu peşəkardır. Yəni görürsünüz, bugünə qədər Hikmət Mirzəyev da komandosları, obislar haqqında bir fikir deyən yoxdur. Amma yenə də orada bir neçə korpus komandiri haqqında həddən artıq pis fikirlər var. Bunlar adam 3-cü korpusdan 4-cü korpusun qərargah rəisinin yerini dəyişir. Burada pul söhbəti var, bu hamısı zabitlər çıxdı, danışdı. Yəni bilirsiniz, onun əleyhinə kifayət qədər hər ikisinin əleyhinə cinayət işi qaldırmaq üçün faktlar var. Bunu ancaq Respublika prokuroru eləməlidir.